Və bir xatırlatma eləyirəm ki, dostlar, indi yəqin ki, Pərvin bəy özü xatırladacaqdır. Tərtərdə təxminən 2000-2500-ə yaxın elədir də Pərvin bəy. Bu qədər olar adam. Yoxsa bu yalan rəqəmdir. Nə adam Tərtər... Sələmçilərin, belə deyək, tələsinə düşənlər. Bəli, bəli, o qədərdir. Bəlkə də çoxdur. Bəlkə də çoxdur, yəni biz bilmirik. Sələmçilərin tələsinə düşən bir çox... Mən mülki şəxslərdən demirəm, söhbət eləmirəm. Söhbət bu da yalnız və yalnız hərbistlərdən gedir. Ümumilikdə milyonlarla da vəsait, eləmi? Sələmə oturduluq. Bəli, bəli. Və bu gündə sağ olsun məhkəmələrin əli ilə həmin pulları ödəyirsiniz sələmçilərə. Xaş edin, bir özünüzü bir təqdim edəyəsiniz qısa şəkildə və məsələnin mahiyyəti ilə bağlı bizim tamaşaçılarımızı, izləyicilərimizi məlumatlandırasınız və bir daha sizin hər birinizdən istəyim nədir dostlar? Yayımı bəyənəsiniz, paylaşasınız. Mən çalışacağım ki, Tərtərdə bu zərər çəkmiş tək Pərvin qardaşımız yox, həm də üçüncü gün digər sələmə məruz qalıb hakimlərin əli ilə faizə oturdulan həmin şəxsləri bir daha burada canlandıraq ki, biz neçə dəfə vermişdik. Hərçəndir ki, həmin materialdan sonra sağ olsun, Respublika Prokurorluğu mənə dəvət elədi. Respublika Prokurorluğuna, İstintaq İdarəsində ki, bəs Vüqar bəy, biz hərbçilərin işini aparırıq hal-hazırda və sizdən xahişimiz odur ki, həmin hərbçilərin telefon nömrələrini, ünvanlarını və yaxud da əlaqə, necə saxlamaq olar, vasitələrini bizə deyəsiniz. Biz də həmin məsələni nəzarətə götürək və məni dəvət elədilər Respublika Prokurorluğunun İstintaq İdarəsinə, oradan da məni bir aylığına həbs elədilər. Yəni, məsələ belə oldu, dostlar. Məsələ belə oldu. Mən də Respublika Prokurorluğuna gedəndə hərbistlərin hamısına bir müjdə verdim ki, sevinin, baş prokurorluq artıq cinayətçi qaldırıbdır və sizləri istintaqa dəvət edəcəkdir Allahın izni ilə sizin bu məsələni çözəcəklər. Tam təsirmi, sən demə məni o ad altında prokurorluğa çağırıblar həbs eləmək üçün. Ki, sən güyə hərbi sirri yayıbsan. Məni hərbi sirri yaymaqda iddiam elədilər və bir ay həbs elədilər məni. Ona görə də bu iş ləngidi. Buyur, Pərvin bəy, eşidirəm sizi. Hamımız sənə dinləyirik. Mən Tərtər rayonunun Söylən Sovetli Qapanlı kəndindən olmuşam. Qapanlı kəndindən. Bəli, indi hal-hazırda adı Alışarlı gedir. Adını dəyişiblər. Alışarlı? Bəli, bəli. Maraqlandım. Müharibədən sonra dəyişdilər adını. Bu, bizim rayonda bu Hüseyin kişi oğlanlar da özü də. Bunlar bildi ki, belə faizlə dolanan adamlardırlar. Bizə pul lazım olası oldu. Elə oldu ki, biz bundan pul götürəsi oldu. Bundan götürdüyümüz pulun müqabilində bizə dedi ki, mənim qırqızıl götürmürəm deyə, yəni zalob kimi götürmürəm deyə, mən onun əvəzinə sizə şey yazdıracam, qəbiz. Mənə dedim, nə qəbizdir? Qayıt dedi ki, qaytarılacaq puldursa, qorxulası bir şey yoxdur da. Mənə dedim ki, nədir, bir örgənək bilək görək nədir? Qayıt dedi ki, bəs şeydir, elə bil ki, mən 1000 manat pul verirəm, 5000 manat pul yazdırıram bura, ya da 10000 manat yazdırıram, ya da 20000 manat yazdırıram. Baxır, belə nə təvrür da ona. Bu da razılaşdıq. Biz də ev alasıydıq səki, o da alınmadı. Amma gəldik, biz bundan pul götürməmişdə götürəndə, bizə 13800 manata yazdırıq qol çəkdirdi. 100 manat pul verdi, dedi, qalanda sabahları verəcəm. O sabah bu sabah o pulu vermədi, bizi saldıma belə təliyə, hal-hazır ki vəziyyətdə də aparıb üstündən 100 mal o pulu biz ona ödəyəndən sonra, mənim, bu çəkil məndədir, baxın. Sən konkret olaraq nə qədər pul götürübsən? Mən ondan 100 manat, məllim, nə qədər pul götürəcəm? Hə, 100 manat. 100 manata qarşı, bəli, götürüb mənə 13800 manat, elə bil ki, borca pul yazdıq. Qardaş, nə danışdın sən? Valla, 100 manat pul verib bizə. Biz də bunu pulu ödəmişik, kağızda bir buradır. Bəs 13500 oradan, sizə ona qol çəkdirdilə 13500-ə? Bəli, aldatdı da bizi. Biz aldatdı ki, sabahlarımda yerdə qalan pulu verəcəm. Bəs şeydir, nədə onun adı, sizə lazım olan məbləq. Amma ümumilikdə siz 13000 istəmişdiniz, elə mi? Xeyr, bizə 13000 lazım deyildi. Bizə 1200 manat pul lazım idi. Ümumilikdə 1200 manat pul lazım idi sizə. 100 manatı verdi, sənətlərə imza attı. Bəli, bəli. Qalanda sabah verəcəm, dedi, 1100 manatı. Biz də dedik, götürək elə bunu işimizi aşıraq, 1100 manatı daha göndərərik, qutarar.
Aha. Adın sende. Qutarandan sonra da şeydi, borcumuz kalmaz da bunu ödeyip qutarıp gideriz. Səhər açıldı, bunu yığdım. Birim yoktu pul, söver yoktu. Da heç bu söhbət bu belə qaldı. Siz bundakı şeye fikir verin ki, bu gör bu insan ne kadar elə bir ki insaniyyətlikdən xəbəri olmaz ki. Sən götür 100 manata görə, məni apar ver məhkəməyə 13.800 manata. Elə bir ki atama da pul vermişim şu an. Atamı da adı salıb ora. Bizə cəmilikdə 22.500 manat mı ne kadar mı pul yazdırıb. Ve Tamam. bizim mahkemeye ben gitmeden, haberim olmadan, hiçbir şey bilmeden bir vaxt eşitim ki, ben bu Hüseyin'e 22.500 vaxt mahkeme tarafından qətnamə çıxardılıb ve ben mahkemeni Atama uduzmuşam. ne kadar pul verirler? Atama ne kadar verdiğimi bilmirəm. Hiç vermeyip de. Atamın da pulunun da üstüne gelip ki, hakkı olup 22.500 manat. İkimizinki Yok, bir siz indi yerde. mahkemeye verirlerse siz görmüyorsunuz. Mahkemede ki mesela atanın için ne kadar pul yazılıb orada? Atan ne kadar gol çekipti? Atamın kağızı yoktu. Onu görmemişim diye. Yəqin 6.000, 13.800'ü mənim payıma düşübdü. Qalan da papamın payına düşübdü. Yəqin o qədər hesab. Bir 6-7.000 pul edir. Yəqin 7-8.000. O qədər pul olmalıdır. Aha. Ama mənim papam ondan pul götürməyib də. Nə vaxtı qalıb ki, o, mən eşitdiyimə görə adamların ilə kağızları saxlayır. Sabah bir gün belə bir şey yaranan kimi götürür verir məhkəməyə. Pulu Yok udur, bak, uşum, nə bilim. atan ondan pul götürmüyüpse atan onda o kağızı onda ne var? İmzası var yakin ki. Yəqin ki imzası var ya, bilirəm. Mən onu görməmişəm deyə müəllim. Mən Ha, yalan siz dost deyə bilmirsiniz. bilmərəm da bu qədər verib. Hə, mən onu bilmirəm da. Bəlkə də var, bəlkə də yoxdur. Mən çünki durum onun adına yalan Aha. daşıyıb kimsə haqqına girib eləyə bilmərəm. Amma fakt şudur, mən elə bil ki bundan 100 manat pul götürmüşəm. O 100 Aha. manatın çekini də göndərmişəm. Bu məni apar ver məhkəməyə udubdur. İndi mən də vermişəm apellyasiya məhkəməsinə. Apardı verdi mahkemeye. Bir dakika daha. Yavaş yavaş gel burada diyor. Apardı sizi verdi mahkemeye. Siz 100 manatı verdiniz onu. Qaytardınız 100 manatı. Düzdü mü? Bəli, ödəmişəm. Çekinə qədər məndə durur. Ve sen o ödeyende kağızı istemedin. Geriye ki mənim imza çektiğim kağızı verdi ala kardeş. Mən sana axı 1200 manata qol çaymışam. Müəllim, haqlı olaraq deyirsiniz. Mən onu ondan qabaq istədim bu pulu verməyən vaxtdan. Qayıt dedi Aha. ki, peşərə şeydi, onu cırıb atmışam. Cırı Laf batmışam. əvvəllər. Hə, dedi, yox elə bir şey. Narahat olma, çox peşərə bir şeydi. Sən elə şeyə görə necə aran qalma. Aha. Allah haqqı. Hə, mən de dedi, arxayın oldum da. Mən gəlib başım salıb aşağı işləyirəm burada. Baş nə bilim, mənim xəbərim Siz yox. Bir vaxt de eşitmişəm ki. hərbiçisiniz yoxsa mülki vətəndaşsınız? Xeyr, mən mülki Mülki vətəndaşım, hərbiçi vətəndaş. deyiləm. Aha. Ama Bəli. hərbiçilərin sayı daha çoxdur mən biləni. Çünki hərbi hissələrə gedib giriblər. O uşaq mənə yazmışdı ki, hərbi hissədə girib əsgərləri, zabitləri da təhqir edirdilər. Hətta əsgərlərə təpik zada vururdular edirdilər. Ertəsinə gözümün qabağında olub ki, telefonla təhqir eləyib. Nə bilim, deyib oğlanlarımı göndərirəm gəlsin, səni döysünlər, başla oynaşsınlar. Aha. Nən biri Şəkidən olub, biri Yevlaxdan olub. Belə 2-3 dənə hərbiçi mənim gözümün qabağında gəlib rayonda məsəl üçün ona pul verib, pul alıb, pul gedib. Aha. Yəni bu adam işi sırf elə bir ki faizlə, 20% pul verməklə dolanmaqlandır. Aha. Deyir, məndə səs yazılar var da, sizə göndərmişdim səhv eləmirəmsə, qrupda da var. Ha, onlar tam yaxşı Deyir, deyirlər deyən biraz anlaşılmır. Yani səs yazsın qoyub 15 dəqiqə, 20 dəqiqə mən tamaşaçını da yora bilmərəm. Məsələn, konkret səs yazısı bəli, olsa bəli. da almışam, vermişəm telefon danışığı. Biri var səsi gizlin yazdım, biri var telefonla danışanda yazdım. O daha rahatdır. Eşitmək olur onu. Amma belə də gələk diqqət edəsən, ona başlayasan, qulağı dayasan. Çünki orada hər şey danışılır, danışır. Arada bir dənə o söz lazımdır sənə. Konkret fakt. Aha. Amma onu da Orada izləməsin. Ha, buyur. o 100 manatı verəndə də səsini yazmışam. Çünki mən gördüm ki bu cür bu kağıza qol çəkdirir. Belə başa düşürəmək olmaz elə şey qol çəkmək. Valla çıxılmaz vəziyyət yarananda, yəni adam özünün asılı deyirsən, əşkıda insan bilirsən də qol çəkim götürüm. Bir Öz balaca özümə bilirdim. arxaya O çəkin. işimi... Bir balaca arxaya çəkin ki, başın yarısı düşür, yarısı düşmür. Aha, indi yaxşıdır. Biz onu qol çəkib götürəndə mən fikirləşdim ki, bu düz, olsa biləm ki, bunu düz eləmirik. Dedim, bu səsini yazaram, qalsın məndə. Düz Aha. o 100 manatı verdiyim şeyə qədər hamının səsi yazılıb da məndə durur. Çeki də məndə durur. İndi neçə adamla danışdıqlarından da şeylər durur məndə. Öz dilinlə mənə deyir ki, mən 1000 verəndə 5000 yazıram, 5000 verəndə 10.000 yazdırıram. Asan xidmət aparıram. Dəfələrlə olub ki, insanlar aparıb asan xidmətə 10.000 manatı burada əlindən verib. İçeride 10 bin matı kameraya düşsün diye gol çektirip verir. Çölə çıxanda 10 bin elinden alıp 1000 matını verir. Çıxıp gelir. Adama da 20 bin gol çektirip. Mesela 10 bin gol çektirip. Böyle iş değiller. Ancak bak bütün cemaatin hamısını. Bak neçen tane hərbiçiler ben tanıyorum ki ona göre Deməli işten çıxıblar. natarüsü aparır sizi natarüsü.
Bəli, bəli. Notarius da, məsələn, tutam ki 10 min yazıb səndə borc müqaviləsində. O 10 mini Bəli, qoyur bəli. notariusa, sən notariusda o pulu götürürsən. Faktamının gözü Bəli, qarşısında, bəli. kamera qarşısında. Amma sonra çölə Bəli, çıxandan bəli. sonra sənə deyir qardaş, bilirsən nə var? Məsələn, onun 8800-ünü qaytar, 1200-ünü götürdü, değil mi? 1200'ün götür. Bəli, bəli, elə Ha. çıxı var. Tamamilə Amma doğru sənət deyirsiniz. də qalır onda. Bəli, sənət də qalır onda. Sən də elə bil ki, elə bil ondan 10 bin manat aldın, çıxdın getdin. Aha. Ama nəticə itibarından 10 bin almırsan, 1200 manat alırsan. 1200 manat alsan nəticədə. Hə, belə o şey, cəmaatın hamısını eləyir. Bir balaca bilmirəm, pulu çox adam deyirdi, mənim yanımda olanda deyirdi ki, nə bilim, vermir deyə aparıb vermişəm məhkəbə. Mən deyirdim ona, yan belə eləmək olmaz, düzgün iş deyil bu iş, deyir, mənim pulumu verir. Mən elə bilirəm ki, həqiqətən mənim pulumu vermirlər. Sonradan baxdım ki, çox adam belə bundan narazıdır. Mən də xəbər aparıb verməyə məhkəmə, mənim də istatdan xəbərim yox. Sonradan mənim papam gül deyirlər ki, belə uduzmuşam məhkəməni. Sen Dəli mahkemeden olmuşam. haberin olmuyor. Xeyr, heç birisi xəbərim olsa çıxıb gedərəm buradan məhkəməyə, məhkəmədə iştirak edirəm. Harada Bu verirler? hakim hara baxır? Tertede verirler seni mahkemeye. Bəli, düz deyir. Senin Tərtər rayon məhkəməsində. alaka numaraların yoktu ki orada. Mənə heç bir yerdən nə zəng gəlməyib, nə mesaj gəlməyib. Papam da koca kişidir, 73 yaşı var. Ola bilsin, belki de mektup göndermek hiç haberi olmayayım, ama benim hakikaten haberim olur. Ben sadece bir vaxt ayıldım ki, mənə deyirlər ki, sən məhkəməni udurmuşsan, Hüseyin kişiye o şim 22.500 man pul verməlisən. 22.500 mi? Atağın için de birleştirip de sana. Bəli, ikimizə bir yerde yazdırım o pulu, ama yine de yok, olsun laf belə 5.000 man. Heç mənim ona 100 man borcum var. Nətər sən insafsız olasan ki, nə bilim, hardan gələsən, nə ilə qidalanasan ki, sən mənə götürüb 100 manata qarşı o qədər borc yazasan. Sən bu Ah. hansı kitabda yazılıbdır? Bu nətər ola bilər? Ya bu hakim bir buna sual vermir ki, sən bu qədər pulu bu hardan alırsan? Bu nətər belə əl açıqlıdır ki, sən hər yerindən durana belə 10 min, 15 min pul verirsən, adam nə qədər məhkəmə udar? Ya buna sual verən yoxsa, Məsələn, onda Tərtər belə çıxır ki, bütün məhkəməsində nə qədər iş var onlarla bağlı, bilmirsən sən? Tərtər cəmaatının kim ona sələm veribdirsə, kim ona sələm götürübsə, Aha. bütün iş adamımızı Tərtər rayonu eləyir. Ya Goranboy götürürsə, Goranboy gelir. Bil Özellikle heç bir məhkəməndə uduzmur. Aparıb pulum verir. Nə varsa bir dəfə demişdilər. Demişdilər ki, məhkəmənin qiyməti 1500 manatdır. Aldığımız pulun da bir qisminin o kartlarına köçürülən pulların bir qisminin hakimləri götürürlər yarlığına. Qalan da bunların özünə qalır. Deyir, məndə səs Vay yazısı vay var vay. da. Deyir, 1500 hə, manat deyirik. hakime veririk. Ondan sonra da udursa, alırsa o pulun alınan pulu mesela tutam 22 bin manat senden pul alacaklarsa bunun 10 bin manatı çatır hakime. Necə yani? Bəli, bax elə bir şeydir. Hə, oğlanları danışırmışlar onu rayonda. Uşaqları eşidiblər. Məndə də səs yazısında olsa da deyir, hakimdir, İnan ki adam prokurordur. o. Bax belə başqa cür də danışır. Bəli, deyir, hamısı mənim üçün heç nədir. Mənim sözümü eşidirlər. Apar hörmət edirlər, verirəm. Və mənim işimə də baxırlar. Aha. Sabahlarımda yine mənim apellyasiya məhkəməmdir Gəncədə. Ona hazırlaşıram ki, apar verdim apellyasiya məhkəməsinə onu ki, özüm indi gedim iştirak edeyim, görüm bu nə məsələdir. Mənim əlimdə görüm indi bu nə qərar çıxaracaq Gəncə buna. Mən 100 manat pul. apellyasiya məhkəməsinə verib sən eləmirsən? Bəli. Hakimin adı Ədil Məmmədovdur. Əvvəla baxın, vəkil tutmaq lazımdır. Birinci, sən məhkəmədə iştirak eləmədiyinə görə sənə xəbərdarlıq olmadığı üzrə sən o məhkəməni verməliydin, şey, yenidən həmin məhkəmənin qərarı ilə bağlı verməliydin apellyasiya başqa mənada. Yəni nə mənada verməliydin ki, mənim ixtiyarım olmadan qanun pozuntusu olubdur. Məhkəmə prosesi keçib, mənim haqqımda qərar qəbul olunubdur. Sən onu vermirsən. Sən indi götürürsən birbaşa verilən qərardan yəni razı olmamışam deyə apellyasiya verirsən. Amma yenə də problem deyir ki, orada Onun hamısını bilməməzlikdən nə gəlir? Bəli, valla bilməmişəm ki mən onu. Mən prosto elə o qədər şoka düşmüşəm ki, deyirəm tez verin bunu məhkəməyə. Sən məsələn Görüm bu nətər prokurorluğa, məhz. polisə müraciət eləmiyibsən heç. Xeyr, heç birisine müraciət eləməmişim. Niyə məsələn prokurorluğa müraciət eləmirsiniz ki, ay məsələn Tərtər rayon prokuroru bizim başımıza bu dələduzlar bu oyunu açırlar. Əgər həqiqətən onlar dələduzdularsa, yəni siz haqlısınızsa. Tərtər rayonun prokuraturasından mənim yanımda telefonla danışırdı. Sonra da bir neçə adam da mənə deyib ki, Tərtərin bütün rayon şöbəsidir, prokurordur. Hamısı onlara haqq verir. Nə qayırsa onların sözünü deyirlər. O gün həm də hərbçilərdən 2-3 nəfər uşağın heç xəbəri olmadan, bilmədən polis şöbəsindən promo məktub gedib ki, sizin araşdırdıq, bu işdə heç bir cinayət tərkibli bir iş yoxdur. Tərtər rayon polis şöbəsi araşdırıb güya iş. Bunları çağırıb izahat almayıblar. Abi, kimse sizin uşaqlardan kimse verir polis elə mi? Sələmçilərdən.
Hayır, bu işle bağlı, bu işle Ha. bağlı. Sərbistlərin asab hisləri görüblər ki, bu qədər şikayət var bu şeydə. Həm də bu Hürriyyət TV-sinin kanalınıza çox var. Allah sizdən razı olsun. Görüblər ki, Aa. belə şikayətlər var. Aha. Və bunun sayəsində bu işləri asab hisləri göndərdilər. Hansı rayonda kim uçotdadsa oranın polis şöbəsinə. Ki bu iş araşdırılsın. Bunlar da araşdırıblar, görüblər ki, burada şeydir, burada cinayət tərkibli bir şey yoxdur. İşi belə bağlayıblar. Uşaqlar heç gedib heç birisində izahat alınmayıb. Bir soruşan olmayıb ki, bu nə məsələdir. Təhqiqatçı ya müstəntiq bu işi belə bağlayıbdır. Ona görə də rayon məhkəməsidir, rayon prokuraturasına da Ben başa vermək çatamadım. belə Müdafiə alınmayıb. Nazirliği işi kaldırırsa niye bunu polis şöbəsinə göndərir? O mənə çatmadı. Bilmirəm mən də. Uşaqlarla danışanda dedilər. Mən dedim ki, mən də ona qayıtım. Dedim ki, bəs rayonda eləmək lazım deyil. Hamı yığışıb baş prokurorluğa gəlməlidir. Mən belə fikirləşirəm. Baş prokurorluğa yanda gedib onun qəbuluna düşmək lazımdır və bütün bu sənəd sübutları onlara göstərmək lazımdır ki, Tərtər rayonunda belə özbaşınalıq baş alıb gedir. İnsanları belə aldadırlar məhkəmə əliyindən, məhkəmənin qanunu ilə və beləsinə Ha. nədir onun adı? Pulları yüküyürlər camaatın belinə, olmayan pullar. Adamı cinayətə sövq edirlər də müəllim. Bir sözlə adamı cinayətə sövq edirlər ki, durduğu yerdə deyir, dur gəl hər şeyini qoy qırağa gəl dalaşaq. Ya mən öz özlüyümdə o da bilir, mən də bilirəm ki, mən bundan 100 manat pul almışam və bu 100-ü də mən buna qaytarmışam. Qaytarmışam və bu mənə dirəşir ki, sən həyatında nə qədər pul qazanırsan, qazan, mən 22 min də ödə, mən səndən elə belə əl çəkim. Ya da dur gəl məni öldür. Bax belə çıxır bunun cavabı. Ama seni polise çağırmayıblar. Yani bu işle bağlı seni polise, prokurorluğa davet edemeyiblar. Xeyr, bu işinə bağlı məni çağırmayıblar. Heç kim heç Onda yerə ben çağırmayıblar. biz yekunlaştırırız ama senden bir xahişim var. Sabah Allah koysa mahkeme ne Bəli. olacak? Bir sürü gün ben uşaqları canlı yayma çalışacağım. Koşam o birisiyle kimlerin ki orada poliste işi var, kimleri ki davet ediblər prokurorluğa, kimleri ki Müdafiye Nazirliğine davet ediblər. Onları Bəli. qoşanda sen de orada olacaksın ki, hem de senin dünya sabahki mahkemenle bağlı bir malumat verir ki, Gəncə Apellyasiya Mahkemesi'nde ne karar verdiler? Oldu müəllim. Oldu mu? Oldu. Oldu. Teşekkür ederim. Sağ ol, qadası.